Hər birinizi salamlayıram. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin kimya müəllimi Babayev Elman. Bugün sizə inşallah ki 2010-cu il 4-cü qrupun A variantına düşmüş sualların izahını təqdim etmək istəyirəm. Başlayaq 76-cı sual. Burada hansı sxem üzrə Markovnikov qaydasının mahiyyəti düzgün izah edilir? Bu sualı sizə geniş şəkildə izah etmək istəyirəm. Bunun üçün lövhəyə müraciət etmiş olacağım. Ümumiyyətlə, biz Markovnikov qaydasını həyata keçirdikdə elementlərin elektromənfili sırasını mütləq nəzərə almalıyıq. Güclü elektromənfiliyə malik olan element, elektromənfi nə deməkdir? Elektronu mənfi. Görürsünüzmü? Yəni, güclü elektromənfilik o deməkdir ki, elektronu element özünə doğru çəkmiş olur. İndi isə baxaq. Karbon 3 hidrogen atomu ilə birləşir. Və biz bunun izahını belə vermiş olaq. Atom nədir? Müsbət yüklü nüvədən ibarətdir və onun ətrafında hərəkət edən mənfi yüklü elektronlardan. Karbonun sıra nömrəsi 6-dır. 2, 4. Biz bilirik ki, bunlar nədir? Mərtəbələri xarakterizə edir yarım səviyyələr. Sonuncu elektron təbəqəsində olan elektronların sayı 4-dür. Yəni, bu o deməkdir ki, sonuncu elektron təbəqəsində 4 elektronu vardır karbon atomunun. Baxın, bu axırıncı mərtəbədir və sonuncu axırıncı mərtəbədə də 4 elektronu var karbon atomunun. İkinci mərtəbəsində isə 2 elektronu var. Deməli, karbon atomu biz gördük ki, burada birləşir hidrogen atomları ilə. Hidrogen atomları nədir? 1s1. Sadəcə bir mərtəbə var və bir elektronu var. Bunda da bir mərtəbəsi var və bir elektronu var. Həmçinin də bunun. Bu özü bir nüvədir. Bu artıq mərtəbə sayılmır. Mərtəbə budur. Bir elektron. Karbona doğru, karbon istiqamətinə doğru getdikcə biz bilirik ki, elektromənfilik artır. Yəni, karbonun elektromənfiliyi hidrogen atomlarının elektromənfiliyindən daha güclüdür. Buna görə də hidrogen atomlarından elektronu özünə çəkmiş olacaq. Yəni, axı elektromənfilik biz nə dedik? Elektromənfi element odur ki, elementi, elektronu özünə doğru çəkmiş olur. Və karbon atomu elektronları hidrogen atomundan özünə doğru çəkdikdə qismən mənfi yüklənmiş olur. Niyə? Çünki biz bilirik ki, elektron mənfi yüklüdür. Düzdürmü? Əgər elektron mənfi yüklüdürsə, element atomu da həmin elektronu özünə doğru çəkmiş olursa, deməli özü də mənfi yüklənmiş olacaq. Hidrogen atomları isə müsbət yüklənmiş olacaq, çünki elektronu verirlər karbon atomuna. Onlar isə qismən müsbət yüklənmiş olacaq. Karbon atomunun ətrafında güclü elektron sıxlığı yaranır. Yəni, güclü elektron sıxlığı yarandığına görə də ikinci bir tərəfdən onu deyə bilərik ki, qismən mənfi yük əmələ gəlmiş oldu. Karbon atomu hidrogen atomları karbon atomuna birləşir. CH2 qat rabitə CH2. Yəni, izahından başa düşdünüz ki, burada karbon atomu mənfi yükləndi. Çünki hidrogen atomundan elektronları qəbul elədi. Ətrafında güclü elektron sıxlığı yarandı. Bundan sonra ikinci bir qaydamız nədir? İkinci qaydamız odur ki, eyni elektromənfiliyə malik elementlər olduqda elektron sıxlığı qonşu karbon atomuna, yəni baxın, məhz bu karbon atomuna keçmiş olacaq. Və nəhayət, bu karbonun ətrafında, yəni bu karbon atomu da qismən mənfi yüklənmiş olacaq. Niyə? Çünki 2 hidrogen atomundan buradan alır elektronları və buradan da elektronları almış olaraq özünə çəkmiş olacaq. Deməli, bu karbon atomu da qismən mənfi yüklənir. Bu radikal isə qismən müsbət yüklənmiş olacaq. Yenə deyirəm, elektronlar hansı istiqamətə doğru yerini dəyişirsə, həmin istiqamətdə element atomu mənfi yüklənir. Çünki elektron mənfi yüklüdür. Hara getdi, yüklü də özü ilə bərabər aparır. İndi isə keçək əsas məsələyə. Baxın, yazaqın propeni CH3,
CH2 qat rabitə, CH2 plus H xlor. Deməli, Markovnikov qaydasına görə biz bildik ki, müsbət yüklü hissəcik hidrogeni çox olan, yəni, baxın, bu müsbətdir, bu mənfidir. Düzdürmü? Deməli, müsbət yüklü hissəcikimiz hidrogeni çox olan karbon atomuna, mənfi yüklü hissəcik isə hidrogeni az olan karbon atomuna birləşəcək. Və burada pi rabitəsinin qırılması baş verir. CH3, CH xlor, CH3, yəni 2 xlor propan olmuş olur. Həmçinin də biz buna təsir etsək HOH-ı, yəni üzərinə su gəlmiş olsa, eyni ilə müsbət, mənfi, yəni H müsbət burada birləşmiş olacaq hidrogeni çox olan karbon atomuna, OH isə bir mənfi birləşmiş olacaq hidrogeni az olan karbon atomuna. Yəni müsbət qismən mənfi yüklənən karbon atomuna, mənfi isə qismən müsbət yüklənən karbon atomuna birləşmiş olur. Olur propanol 2. Deməli Markovnikov biz qaydasını izah etmiş olduq. Burada CH2 plus qismən müsbət yüklənən bu yanlışdır. Çünki baxın işarəni verir. Elektronlar bura doğru gəlirsə, deməli bu mənfi olmalıydı. Bu yanlışdır. İkinciyə baxaq. CH2 mənfi doğru verir. Elektronu müsbət yükləndi. H müsbət gəldi bura, doğru, brom bura, deməli ki, doğrudur. Üçüncüdə baxırıq, bu yanlışdır. Təbii ki, burada biz qeyd etdik ki, Markovnikov qaydasında elektronlar nə oldu? Bir radikaldan digər radikal, qonşu radikal, amma diqqətli olun, hidrogeni çox olan istiqamətlə getmiş olur. Çünki dedik ki, karbon burada 2 elektron hidrogendən götürür, birini də bax, buradan götürmüş olur ki, nəticədə də elektron sıxlığı CH2-yə doğru çəkilmiş olacaq. 76-cı sualı bildik, keçirik 77-ci suala. 77-ci sualda nə deyir bizə? Deyir ki, 24 qram kükürdü yandırdıqda ayrılan istiliklə neçə qram suyu 100 dərəcə Selsiyədə buxarlandırma olar? İstilik effektinə aid bir sualdır. Bu da rahat bir məsələdir. Biz bilirik ki, 24 qram mənə nə verib? Kükürd verib. 24 qram kükürdü yandırdıqda ayrılan istiliklə. Mən hələ bilməliyəm ki, 24 qram kükürdü yandırsam neçə kilojoul istilik ayrılar? X-dırsa 32 qram, yəni kükürdün real olan nisbi atom kütləsi yananda neçə kilojoul enerji ayrılıb? 288 kilojoul. Buradan X-i biz tapmış olsaq, X bərabərdir 24 bölü 288 bölü 32. Bunun cavabını mən artıq əzbər bildim. 216 kilojouldur. Və indi ayrılan istiliklə, yəni ayrılan, baxın, bu istiliklə deyir ki, neçə kilojoul, daha doğrusu neçə qram suyu 100 dərəcə Selsiyədə buxarlandırmalı. Görürəm ki, su maye haldan burada qaz halına keçmiş olur və 36 kilojoul entalpiyadır. Biz bilirik ki, entalpiya istilik effekti ilə qiymətcə bərabərdir, amma işarəcə mənfidir, yəni işarəcə fərqlidir. Burada istilik effektin işarəsi minus olacaqdır, bizə artıq o lazım deyil. Əlavə kimi sizə demiş oldum ki, yadınıza düşsün. Və mən bilirəm ki, 216 kilojoul ayrılan istilikdə neçə qramdır? X qram H2O. Bəs 36 kilojoul axı istilik ayrılıb burada, görürsünüzmü? 36 kilojoul istilik ayrılanda neçə qram su, baxın, mayedan qaz halına keçib, yəni 100 dərəcə Selsiyədə buxarlanıb, 18 qram. Bu da eləyir 6/18, 108 qram. Doğru cavab olur burada A bəndi. Növbəti 78-ci sual qeyri-üzvi kimyaya aid bir sualdır. Sualda deyir ki, X, Y və Z maddələrini müəyyən edin. Biz bilməliyik ki, X, Y, Z maddələri burada natrium nitrat, Y maddəsi natrium nitrit plus H2O, X maddəsi də qələvidir. Bunu artıq biz azotu keçəndə və yaxud qələvləri keçəndə bilirik ki,
NO2'nin natrium hidroksidle natrium OH'la reaksiyasından alınır. Natrium nitrat plus natrium nitrit ve plus H2O. Deməli, Y maddəsi oldu bu. İndi baxaq, NO2, yəni plus natrium karbonat. Mən də bilirəm ki, bu reaksiyadan alınacaq natrium nitrat plus natrium nitrit plus karbon qazı. Görürsünüz, burada karbon qazı çıxıb, alınan Y maddəsi də eyni maddədir. Yəni, həm də nitrit alınır buradan, natrium nitrit. Deməli, doğru cavab burada olmuş olacaq. Natrium OH, nitrat, natrium nitrit və natrium nitrat. Yəni, Y variantı. 79-cu sualda deyir ki, hansı maddələr gübrə kimi istifadə oluna bilməz? Yəni, gübrə kimi tətbiq edilmir. Bu, gübrələr dərsidir. Bilmək lazımdır bunu. Xüsusilə birinci qrupa daha çox düşür gübrələr. Mən bilirəm ki, gübrələr natrium, yəni azotlu gübrələr, kalyumlu, bunlardan amonium gübrələri var ki, hansıdır? Amonium sulfat, NH4-2SO4. Bundan başqa var natrium nitrat, yəni azotlu gübrələrdən çiliş orasıdır ki, hansı ki bu təbiətdə rast gəlinir. Karbamidin özü olsun. Diqqətli olun, çalışın gübrələr mövzusuna. Çox diqqətlə fikir verin. Baxın, burada natrium nitrat gedir, burada karbamid gedir, natrium nitrat, buradan natrium amonium nitrat gedir, buradan da amonium sulfat. Qalır yerdə B bəndi. Yəni, baxdıqda da elə bilərsiniz ki, barium nitrat adında bizdə gübrə yoxdur, tətbiq edilmir. Natrium xlorxorək duzu qalit mineralı, ferum SO4 da aydın məsələdir. Gübrə kimi tətbiq olunmur, yəni gübrə kimi belə bir maddə yoxdur. Doğru cavab burada B bəndi olmuş olur. Növbəti sual 80-ci suala keçək. 80-ci sualda bizə nə deyir? Deyir ki, birinci və ikinci qablarda bərk, üçüncü qabda maye halda olan maddələr var. Qablara su əlavə edildikdə birinci qabda eyni cinsi qarışıq alınır, ikinci qabda asetilen alınır. Baxın, birinci və ikinci qablarda mənə bərk deyir. Mən lövhəyə keçmək istədim, amma ehtiyac görmürəm. Çünki birinci və ikinci qablarda bərk deyirsə, buradan etil spirti və sirkə turşusunu çıxıram, qalır glukoza və iki dənə glukoza. Çünki birinci və ikinci qablarda bərk maddə deyir və təbii ki, bu variantlarım mənim avtomatik olaraq üzərindən xətt çəkmiş oluram. Üçüncü qabda isə maye halda olan maddələr var. Qablara su əlavə edildikdə birinci qabda eyni cinsi qarşıq alınır. Təbii ki, ikinci qabda deyir ki, asetilen alınır. İkinci qabda asetilen alınırsa, mən artıq natrium hidridin üzərindən avtomatik olaraq xətt çəkə bilərəmmi? Bəli. Deməli, kalsium karbidin reaksiyasından, yəni su ilə biz bilirik ki, reaksiyasından HOH alınacaq C2H2 plus kalsium hidroksid. Və doğru cavab burada olur. C bəndi artıq. Sulfat turşusu qızma baş verirsə, biz bilirik ki, onsa sulfat turşusu uduzluq qabiliyyətinə malikdir. Əgər udursa, uduma baş verirsə, orada nə baş verir? Endotermik, yəni istilik udur və orada məhlulda nə baş verdi? Qızma baş verdi. Çünki istilik enerjini udmuş olur. Növbəti 81-ci suala keçmiş olaq. 81-ci sualda daha bir rahat sualdır bu. Ümumiyyətlə, onu deyim ki, 2010-cu il qəbulların içərisində digər illərə nəzərən rahat bir qəbul oldu. Müsbət yüklü ion. Biz ionu təsvir edirik. Hər hansı bir X müsbət ionu götürmüş oluruq. İonda proton, neytron, biz neytronu ara yazırdıq bura, nisbatın kütləsini isə bura. Və elektronların sayı arasında hansı asıllıq həmişə doğru olar. Elektronun da yeri aydın məsələdir. Müsbət yüklü iondursa, baxın, sıra nömrəsi, yəni proton, yəni nüvə, əgər elektron varsa orada, bu elektronu nə etmiş olacaq? Bu elektronu özünə doğru çəkmiş olacaq. Yəni elektron sayı burada azalmış olacaq. Və deməli, buradan belə bir qənaətə gəlirik ki, hər zaman proton elektrondan böyük olmuş olacaq. Doğru cavab C bəndi olmuş olacaq. Təkrar edirəm,
Baxın, bu nüvə onun ətrafında bir mərtəbədə qeyd etmiş oldum. Misal üçün, elektrondur, hərəkət edir həmin mərtəbədə və proton həmin elektronu özünə doğru çəkmiş olacaq. Ona görə hər zaman biz elektronun sayını tapmaq üçün nə edirdik? Və yaxud da protonun sayını, belə deyim ki, sizə rahat olsun, protonun sayını tapmaq üçün elektron, əgər yük müsbətdirsə, yüklü elektronu cəmləyirdik, protona bərabər edirik. Minus olarsa, yəni elektronu çıxmış oluruq ki, yükü biz protonun sayını tapmış olaq. 82-ci suala. Bunun üçün artıq mən lövhəyə müraciət etmiş olacağım. 82-ci sualda məsələni oxuyaq, deyir, mis və sinkdən ibarət qarışıq üzərinə artıq miqdarda xlorid tursu əlavə etdikdə 0,2 mol hidrogen ayrılmış olur. Qarışıqda sinkin kütlə payı 10% olarsa, ilkin qarışığın kütləsini hesablayın. Qarışığın ibarət olduğu mis və sink qarışığından. Düzdürmü? Deyir ki, mis və sink dən ibarət qarışıq üzərinə artıq miqdarda xlorid tursu əlavə etmişəm. Mən bilirəm ki, mis xlorid tursuna reaksiya daxil olmayacaq. Amma qarışığımda var. Diqqətli olacaq. Misin də biz qramını tapmış olacaq mütləq. Zinkin xlorid tursuna reaksiyasını alınacaq. Zink xlor 2 plus H2. Biz əmsalı düzəltdik. 2 mol H xlor. Bundan sonra artıq verilənləri üzərində yazaq. 0,2 mol hidrogen verilib. Və mən 0,2 mol hidrogenə görə reaksiyaya daxil olan elementin, yəni sinkin qramını tapa bilərəm. 0,2 mola x-dirsə, sink reaksiyaya daxil oldu və 1 mol hidrogen əmələ gəldi. Deməli, 1 moluma da əmələ gələn hidrogenə də 65 qram sink reaksiyaya daxil olar. X bərabər oldu buradan 13 qram. Deməli, qarışığımda 13 qram sink var. Və mənə deyir ki, qarışıqda sinkin kütlə payı 10% olarsa, avtomatik olaraq yazıram. 10% bərabərdir. Mən 0,1 yazdım, çünki yekunda kütlə payın düsturunu bilirsiniz. Bıraq 100% olacaq. Ona görə mən bir dəfəlik 100-ə bölüb 0,1-i yazmış oldum. Deməli, 0,1 bərabərdir. 13, yəni tapdığım sinki bölək. 13 plus x. Həmin bu x, biz bilirik ki, kuprumu tapmış olacaq. 1,3 plus 0,1 x bərabərdir 13. Hər tərəfi 10-a vursam mən 13 plus x bərabərdir 130. X də bərabərdir 117 qram. Nə oldu? Kuprum olmuş oldu. Deməli, mənim qarşığımda 117 qram kuprum var. 13 qram da sinkin var. Və ilkin qarşığı soruşduğuna görə 117 plus 13 bərabərdir 130 qram. Doğru cavabım olacaq. Burada B variantı. İndi baxaq. Deməli, burada mənim doğru cavabım oldu 130 qram. Yəni, B variantı. Növbəti keçək 83-cü suala. Bərabər kütləli natrium hidrokarbonat və magnezium karbonat duzları qarışığı ilə reaksiyaya 109,5 qram H xlor sərf olunmuşdur. İlkin qarışıqda magnezium karbonatın kütləsini hesablayın. Görürsünüzmü, bu qəbulda 2 burada var, 1 dənə də buna aid test var, hətta biri də oxşardır. 4 məsələ eyni tipdədir. Buna görə belə məsələlərdə diqqətli olaq. Yenidən mən lövhəyə müraciət edəcəm. Deməli, bərabər kütləli natrium hidrokarbonat və magnezium karbonat verilib mənə. Bunların kütlələri bərabərdir. Bunlar, bu duzlar qarşığı ilə reaksiyaya H xlor daxil olur. 109,5 qram H xlor reaksiyaya daxil olur. Yəni, H xlor sərf olunur. İlkin qarşıqda magnezium karbonatının kütləsini hesablayın. Qarşığın bildim, natrium hidrokarbonat və magnezium karbonat. Bu reaksiyalardan
natrium klor, karbon gazı ve H2O, diğerinden magnezyum klorid, karbon gazı ve H2O alınmış olur. İndi isə baxaq. Natrium hidrokarbonatın H-klorla reaksiyasında görək əmsalları əmsallara nə düşür? Mütləq bunu nəzərə almalıyıq. 2 hidrogen bərabərdir. Burada isə 2 düşmüş olacaq. Yəni 2 mol magnezyum karbonatla. Bizə deyir, ilkin qarşıqda magnezyum karbonatın kütləsini hesablayın. Mən görürəm ki, hər 2 reaksiyada 109,5 gram H-klor sərf olunur. Yəni 1 mol H-klor natrium hidrokarbonatla reaksiyada, 2 mol H-klor da magnezyum karbonatla reaksiyada. Cəmi 3 mol H-klor reaksiyada sərf olunmuş olur. 3 mol H-klor neçə qram deməkdir? 3 vura 36,5 elə 109,5 qram deməkdir. Deməli, bizdə elə ilkində neçə qram magnezyum karbonatımız var? 84 gram. Biz bilirdik ki, 84 gramda natrium hidrokarbonat, çünki bərabər kütləli demişdir bizə. Artıq onların heç bir önəmi yoxdur. Çünki, yenə də deyirəm, 1 mol H-klor natrium hidrokarbonat reaksiya daxilında sərf olunur. 2 mol H-klor da magnezyum karbonatın reaksiyasında sərf olunur. Cəmi 3 mol H-klor, yəni 109,5 gram elə ilkin qarışıqda da magnezyum karbonat 84 gramdır. Doğru cavab burada da Y variantıdır. 84 gram. Baxaq növbəti 84-cü suala. Bunu da açıq yazmaq istəyirəm. C2H5OH-ın temperatur 140 dərəcə C-dən yüksək olduqda H2O çıxıb sulfat turşusunun iştirakı ilə qat sulfat turşusu burada alınır. C2H4, yəni etilen. Mən bilirəm ki, etilenin bromla reaksiyasında plus brom 2. Bir bromu bir P kimi təsəvvür edin. 2 brom olduğu üçün 2 P orbital, yəni bir P rabitəsi 2 P orbitalına ibarətdir. Burada bu 2 P-ni də götürmüş olacaq brom. Olacaq CH2 brom, bir qat rabitə CH2 brom plus 2 mol natrium hidroksidin spirtdə məhlulu ilə bu Y maddəsidir. Spirtdə məhlulu ilə buradan alınmış olacaq nə? Deməli, asetilin CH. Asetilin özü özlüyündə görürsünüz. Reaksiyaya daxil oldu. Plus CH. 3 qat rabitə CH. Asetilin özü özünə reaksiyası polimerləşmə reaksiyasıdır. Kuprum xlor NH4 xlor katalizatorun iştirakı ilə buradan alınacaq vinil asetilin. H2S, baxın, asetilenin biz bildik ki, bu polimerləşmə reaksiyasıdır və polimerləşmə reaksiyasında asetilen özü ilə dimerləşərək alınır vinil asetilen. Yəni doğru cavab CH2 qat rabitə, CH1 qat rabitə, karbon 3 qat rabitə, CH, yəni vinil radikalı və asetilen radikalı. Keçək növbəti 85-ci sual. Hansı duzların parçalanmasından əsasi oksidlər alınır? Magnezyum nitrat. Bunu istəyirəm sizə biraz geniş şəkildə izah edim. Magnezyum NO3 2 dəfə, sink NO3 2 dəfə, plüm NO3 2 dəfə və kuprum H2 karbon 3. Karbon O 3. Bunun üçün də lövhəyə müraciət etmiş olacağım. Yadınızda saxlayın ki, nitrat turşusunun bizə verib magnezyum NO3 2 dəfə, sink NO3 2 dəfə, plümbium, buradan yazmayayım bunu, plümbium NO3 2 dəfə və kuprum OH2 karbon O3. Yadıma salıram ki, nitrat turşusunun duzlarından
Metal NO3 N. Hansı duzlardır nitrat duzunun? Baxın, lityum, magnezyum, sink, alüminyum, demir, plümbyum və bir də mis, kuprum, nitrat parçalı. Bunların parçalanmasından alınır metal oksidi plus NO2 plus oksigen. Növbəti metalın nitrat turşusunun duzu N dəfə. Natrium metalının nitrat duzu kalium, kalsiyum, strontium da var, ehtiyac yoxdur. Baryum yazıram, çünki suallarda səhv etməmsə yoxdur. Metal NO2X plus O2. Yəni, nitrit alınmış olur bunlardan. Növbəti metal NO3 N sayda argentium, hidrargium və aurum, yəni gümüş, qızıl və civənin nitrat turşusunun duzunun parçalanmasından təkcə metal alınır plus NO2 plus oksigen. Kuprum OH2 karbon O3'ün parçalanmasından buradan alınır əsas oksid kuprum oksid, karbon qazı və H2O. Deməli, magnezyum nitratın parçalanmasından görürəm, magnezyum nitrat buradadır. Çalışın, bunu mütləq şəkildə öyrənmiş olun. Alınır metal oksidi plus NO2 plus oksigen. Sink nitrat, sink də buradadır. Alınacaq sink oksid plus NO2 plus oksigen. Plümbium nitrat, plümbium də görürəm buradadır. Alınacaq plümbium oksid plus NO2 plus oksigen. Deməli, mən doğru cavabından, yəni əsası oksid dediyinə görə mən seçmiş olacağım hansı variantlarımı? Əsası oksidlərim hansılardır? Baxın, magnezyum, magnezyum oksid, sink oksid amfoterdir, kuprum oksid əsası oksiddir. Deməli, digər bu ikisi isə nədir? Amfoter oksiddir. Doğru cavab burada olmuş olacaq. A variantı, baxaq. Deyirəm ki, artıq bunu da başa düşmüş olduz. Doğru cavabım A bəndi. Gördünüz, magnezyum nitrat və kuprum H2 karbonun parçalanmasına əsasi oksidlər alındı. Əgər amfoter desəydi artıq, mən 2-3-ü götürmüş olacaqdım. X, Y və Z üzü birləşmələrdir. Aha, X-in natriumla reaksiyasından alkan alınır. Z isə natrium reaksiya daxil olduqda hidrogen alınır. Y birləşmə reaksiyasına daxil. Ümumiyyətlə, birinci, bunu artıq baxan kimi siz bilməlisiniz. Ehtiyac yoxdur bunu geniş şəkildə deməyə. Çünki Y birləşmə reaksiyasına daxil olmursa, bu nədir? Alkandır. Bu bəndlərim gedir mənim. Ya B-dir, ya D variantımdır. Görürəm ki, deyir ki, Z natriumla reaksiya daxil olarsa hidrogen alınır. Təbii ki, bu spirtdir. Spirtlərin... Mən bilirəm ki, hidrogenlə reaksiyasından, daha doğrusu natrium ilə əvəz etmə reaksiyasına daxil olur. Məsələn, CH3, OH plus natrium. Alınır buradan CH3, O natrium plus H2. Yəni, hidrogen ayrılmış oldu. Doğru cavab buradan B variantı olmuş oldu. Növbəti baxaq 87-ci suala. 87-ci sualı ilk görəndə sizə bəlkə də çətin görünmüş olur bu, amma qətiyyən çətin görünməməlidir bu sual sizə. Bunu geniş şəkildə sizə mən lövhədə izah etmiş olacağım. Amonyakın sintez reaksiyasına qırılan və əmələ gələn rabitələri müəyyən edin. Amonyakın sintez reaksiyasını mən bilirəm. N2 plus H2 NH3 və açıq şəkildə yazsam bunu azot 3 qat rabitə azot plus H və burada amonyak azot atomu 3 hidrogen atomu ilə birləşmiş olur. Biz bilirik ki, burada azot atomu hibridləşmə vəziyyəti nədir? SP3. Əmələ gələn budur. Hansı rabitələr əmələ gələcək? Reaksiyaya daxil olan, yəni qırılan rabitələr də bunlardır.
Aslında çok maraqlı bir sualdır bu. Dikkat etsəz görəcəksiniz. Mən görürəm ki, burada 2 sigma və 1 pi rapitəsi var. Düzdürmü? Pi rapitəsi nə idir? Pi rapitəsi orbitalların yandan örtülməsi nəticəsində əmələ gəlir. Baxın, pi rapitəsi. Mən biraz deyəsən, qəribə çəkdim bunu. Yenidən çəkirəm. Pi rapitəsi deməli, orbitalların yandan örtülməsi nəticəsində əmələ gəlmiş olur. Bu pi rapitəsi. Niyə? Çünki bir pi rapitəsi var, qırılır. Və iki dənə də sigma rapitəsi. Yəni, bir sigma nədən ibarətdir? 2P-dən ibarətdir. Demiş yaxı bunu. 1P, 2P. Deməli, P rapitəsi, P orbitalları necədir bəs? Necə qantelə bənzər orbitalların örtülməsi, P-lərin örtülməsi. Deməli, qırıldı P rapitəsi, P orbitalları və hidrogen atomu, yəni S orbitalları qırılmış olacaq. Baxın, bunu ayrı yazdım, yanlış yazdım. S orbitalları qırılmış oldu. Deməli, yandan örtülmə pi, 2P-nin birləşməsi və 2S-in birləşməsi hidrogen atomlarının, yəni birləşmiş rabitəsi qırılır. Biz bilirik ki, hidrogen S elementidir. Onu da nəzərimizə çatdıraq. S orbitalına görə qırılmış olacaq burada. Və əmələ gələcək NH3. Yəni, NH3 nədir? SP3, S, baxın, SP3 nədir? Azot, S nədir? Hidrogen, baxın, S orbitallarının birləşməsi, yəni SP3, azot, S, hidrogen birləşməsindən əmələ gəlmiş olacaq. Deməli, doğru variant orada B variantı olmuş olacaq. Çox güman ki, bu izahımı anlamış olduz. Baxaq. Doğru cevap burada. Deməli, variantımız. Deməli, variantımız oldu. Qırılan oldu burada. 2, 2, 4, 5. Yəni, B bəndi olmuş oldu. Növbəti 88-ci sual. Baxın, bir bu sualda deyil, deyil mi? 4 tipdə eyni məsələlər verilib burada. Bu qəbulda. Bunun üçün də mən lövhəyə müraciət edəcəm. Alüminium və maqnezium qarışığının 9 qramına artıqlaması ilə götürülmüş kalium hidroksid məhluluna təsir etdikdə 6,72 litr qaz alınır. İlkin qarışıqda maqneziumun kütlə payını hesablayın. Bu da rahat məsələlərdən daha birisi. Deməli, alüminium və maqnezium qarışığımı verib mənə. Ümumi qarışığım, yəni alüminium və maqnezium qarışığım 9 qramdır. Mənə deyir ki, alüminium və maqnezium qarışığının 9 qramına artıqlaması ilə götürülmüş kalium hidroksid məhlulu ilə təsir etdikdə. Yəni, kalium hidroksid məhlulu ilə nə deməkdir? Məhlul, təbii ki, H2O var. H2O ilə də təsir etmiş olacaq. Və bu reaksiyanı mən tərtib etsəm, ilk öncə mən reaksiya tənliyimi yazmalıyam. Bilirəm ki, maqnezium əsasi xassəli olduğuna görə bu reaksiya baş verməyəcək. Alüminium kalium hidroksid suda məhlul olan reaksiyasından alınacaq kalium alüminium O2 plus hidrogen və mən mütləq əmsalları düzəltməliyəm burada. Əmsalları düzəltsəm, burada 2 mol bura düşsə, əgər 2 mol bura düşsə hidrogenlərin sayı bərabərləşir. Bura əgər mən 3 mol yazsam, suyun qabağına 2 mol yazmalıyam. Oksigenlər bərabərləşsin. 4 oksigen sağda, 4 oksigen solda və alüminiumun da qarşısına 2 düşmüş oldu. Deməli, əmsalları düzəldəndən sonra fikir verirəm ki, 6,72 litr mənə deyir ki, hidrogen əmələ gəlib. Və mən bu reaksiya tənliyinə əsasən, reaksiyaya həmin bu qarışıq 9 qram ümumi qarışığımda neçə qram alüminium olduğunu tapa bilərəmmi? Bəli, 6,72 litr hidrogenə x qram alüminiumdursa, 2/27 qram alüminium reaksiya daxil olanda neçə litr hidrogen əmələ gəlir? 3/22.4 litr. Bu eləyir 1/10. 3 böləndə 2 eləyir 54, 5 tam 10.4 qram
alüminyum olmuş oldu. Deməli mənim qarşığımda 9 gram ümumi qarşığımda 5,4 gram alüminyum varsa, məndən maqnezyumun kütlə payını soruşduğuna görə mən bu ümumi qarşıqda maqnezyumun da kütləsini mütləq tapmalıyam. 3,6 gram nəyim oldu? Maqnezyum. Deməli, maqnezyumun kütlə payını soruşduğuna görə maqnezyum omega bərabərdir. 3,6 gram, yəni tapdığım maqnezyum bölək ümumi qarşıq, yəni 9 gram vuraq 100%. Bu da etmiş olacaq 40%. Doğru cavabım oldu 40%. Ümid edirəm bunu da izahını başa düşmüş olduz. Deməli 88-ci sualda doğru cavab oldu 40%. 89-cu sualda müəyyən temperaturda həll olma əmsalı 1500 gram bölü litr olan duzun x gram 30% məhluluna neçə gram su buxarlandırmaq lazımdır ki, həmin temperaturda doymuş məhlul alınsın. Lövhəyə də müraciət edə bilərəm, burada da həll edə bilərəm. Elə buradaca həll edək bu məsələni. Biz bilirik ki, bizim bir düsturumuz var, hansı ki neçə gram su buxarlanar məhluldan M1 omega 1 bərabərdir, M2 omega 2. M1 omega 1, mən burada M1 x-dir. Baxaq, M2-dən neçə gram su buxarlandırmalıyam? Suyu biz y ilə ifadə etsək, x minus y. Burada omega 1 neçədir bizdə? 30. Yəni, belə deyim, 0,3 olacaq bu. Yəni, 100-ə böldükdə bərabərdir. X minus Y, deməli, vuraq, bunu omega 2-ni biz tapmalıyıq. Deməli, müəyyən temperaturda həll olma əmsalı, yəni KH 1500-dür. Bizim belə bir omega ilə düsturumuz da var ki, omega bərabərdir. KH bölək M maddə plus M su. Vuraq 100%. 1 litrdə, belə deyim, 1000 mililitr, yəni 1000 gram həll olma deməkdir. Yəni, burada əgər 1500-dürsə həll olma əmsalı, bəs ümumi maddənin, yəni ümumi həll olan maddə nə qədər olacaq? Baxın, ümumi həll olan maddə 1000 budursa, plus deməli, 1000 plus 1500, yəni 2500 olmuş olacaq. Buradan KH bərabər olacaq, deməli, 1500 bölək 2500, vuraq 100, bu da etmiş olacaq nə qədər? 60%. Deməli, biz bunu da tapdıq, bu da elədi 60. X vuraq 30, bərabər X minus Y, vuraq 60. Buradan tapmış olaraq ki, X bölək X minus Y bərabərdir 60 bölək 30. Yəni, biz 60%-li, baxın, 60%-li doymuş hala gətirməliyik məhlulu. Buna görə bu eləyəcək 2 vuraq X minus Y bərabərdir X, 2X minus 2Y bərabərdir X, buradan X-i keçir, X bərabərdir 2Y, yəni Y bərabərdir X bölək 2, yəni 0,5 X olmuş olacaq. Doğru cavab B bəndi olmuş olacaq burada 0,5 X. Növbəti 90-cı suala keçək. 90-cı sualda bizə deyir alkan və burada həll etmiş olaq məsələmizi. Sen H2N plus 2 alkandır. Bunun emeri 14N plus 2, bu da 14N plus 17. Buradan açıq görünür, onsuz da N plus 15 qədər çatmır. Sadəcə izah edeyim, baxın, alkanı verib bizə M'dir. M maliyyar kütləsini verib. Alifatik monoamnidə X verib. Deməli, X bərabər olacaq nəyə? X bərabər olacaq M plus 15-ə. Yəni, biz bunun üzərinə 15 gəlməliyik ki, bunlar bərabərləşsin. Çünki molekulda karbon atomlarının sayı nə verib? Bizə bərabər veribsə, N-lər bərabərdir. Olacaq M plus 15-ə.
Doğru cevap Y variantı. Növbəti 91-ci suala baxaq. 91-ci sualda məhsulun praktiki çıxımı 50% olarsa 2 mol mürəkkəb efir almaq üçün metil spirti neçə qram sirkə turşusu reaksiya daxil olmalıdır? Bunun üçün lövhəyə müraciət edəcəm. Deməli, metil spirtinin sirkə turşusu ilə reaksiyasını deyir mənə. Plus CH3, COOH, CH3 təbii ki biz biri efir alınacaq. Plus H2O. Əmsalları düzəltsək, burada 2 düşəcək, burada 2 düşüb, burada 2 düşəcək. Mənə deyir ki, məhsulun praktiki çıxımı 50% olur. Biz yadda saxlayırıq ki, hər zaman, ümumiyyətlə, məsələdə çıxım verərsə, onu praktiki çıxım kimi qəbul edin. 2 mol mürəkkəb efir almaq üçün, 2 mol mürəkkəb efir almaq üçün, yəni reaksiyadan da 2 mol mürəkkəb efir alınır. Neçə qram sirkə turşusu ilə reaksiya daxil olmalıdır metil spirti? Bunun üçün yazacağım ki, burada əlavə bir tənasüb, bircə tənasüblə həll olunan məsələdir. Çünki 120 qrama yazacağım məhsulun praktiki çıxımı 50%-dirsə, x-a da 100%. Niyə əlavə tənasüblər qurmadım, əlavə məsələni həll etmədim? Çünki burada deyir ki, 2 mol mürəkkəb efir almaq üçün. Görürəm ki, elə reaksiyadan 2 mol mürəkkəb efir alınıb. 2 molda sirkə turşusu reaksiya daxil olub. Yəni 120 qram sirkə turşum reaksiya daxil olub. Məhsulun praktik çıxımda 50% olub. Deməli, x qram sirkə turşum da nəzərə hesablamaya görə 100% olmuş olacaq. Buradan da x bərabər olacaq. 240 qram sirkə turşusu, deməli, reaksiya daxil olmalı. Elə görürəm ki, 2 molda metil spirtim reaksiya daxil olub. Bunu da ümid edirəm ki, başa düşmüş olduz. Geçək növbəti 92-ci suala. 92-ci sualda bizə nə deyir? M və N 2XY test toplusunda olan suallardır bunlar. M olacaq 2, N olacaq 2. Çünki 2XY alınıb, 1 mol hərəsinə reaksiya daxil olub. Buna görə M də 2-dir, Y də N də 2-dir. Və görəm 3XM Z2 alınıb buradan, 2A maddəsi alınıb. Və mən artıq M-i bilirəm ki, M neçədir? 2 plus Z2 maddəsi verib mənə. O da bərabərdir. 2A maddəsi. A maddəm nə olacaq? X, Z-dən ibarət olmuş olacaq. Və görürəm ki, burada sol tərəfdə 6 dənə X var. Sağ tərəfdə də 6X olmalıdır. Və A maddəmin tərkibində olan X-ın indeksinə mən 3 yazacağım ki, qarşısında olan 2 əmsalına vurduqda 6 eləmiş olsun. Çünki 2 mol əmələ gəlib göstərir burada. Z-dəki artıq 2 olduğuna görə elə olmuş olacaq maddə X3Z, yəni doğru cavab A variantı. Növbəti 93-cü sual. 93-cü sualda da burada butadien stirol kauçuku deyir mənə. Butadien stirol kauçukun artıq mən formunu bilirəm. Burada divinil ilə CH2 2-qat rabitə CH inside-ə CH 2-qat rabitə CH2 plus vinil benzolun reaksiyasından inside-ə CH2 inside-ə vinil benzolun reaksiyasından alınmış olacaq burada nə? Butadien stirol kauçuku. Yəni deməli, biraz bunu qrafdan yazsaydım daha yaxşı olardı. Butadien stirol kauçuku. Yəni, deməli, CH2, CH, 2 qat rabitə CH, CH2, CH2, CH. N sayda. Bu bizim butadien stirol kauçukumuzdur. Butadien stirol kauçuku deməli divinil ilə vinil benzolun qarşılıqlı təsirindən burada birləşmə baş verir və 2 qat rabitədə keçir 4-dən 5-ci karbonlara fikir verin. Cəmidə 6 karbon olmalıdır. Bəli, elə burada da 6, burada da 6 karbon var. Çünki vinil benzolda burada vinil radikalında 2 karbon, divinildə 4 karbon olduğu üçün doğru cavab burada 2, 4 olmuş oldu. Növbəti 94-cü suala keçək. 94-cü sualda mənə deyir ki, P2O5-in
H2O'nun 0 derecede 100 derece Celsius'da reaksiyası ve Z'in de bu da çok sade bir reaksiyadır. 0 derecede mən bilirim ki alınır metofosfat turşusu HBO3. 100 derece Celsius'da sunan PiKO5'in reaksiyasından alınır H3PO4. Z maddesi de artık burada fosfordur ki bu kalium klor PiKO5 alınır. HBO3, H3PO4, PiKO5. Doğru cevap B variantı. Növbəti 95-ci sual, daha bir maraqlı suallardan biri, bunu da elə burada həll etmiş olacağım. Sizin üçün çətin gəlməsin sizə. Deyir ki, X maddəsinin molekulunda bir pi rabitə var. Artıq biləcəm ki, bu CO ola bilər, yəni bura, ola bilər. Və onu əmələ gətirən doymuş bir atomlu spirtin oksidləşmə məhsulu propanaldır. Spirtin oksidləşmə məhsulu propanaldır. Deməli, spirtin nədir? Propanoldur. CH3, CH2, CH2, OH. Bunun oksidləşmə məhsulu oksidləşərək əmələ gətirir nə? Propanol. Propanol. Üzr istəyirəm. CH3, CH2, COH. Və deyir, X maddəsi molekulunda bir pi rabitə var. Təbii ki, yəni X maddəsi molekulunda mən görəm ki, bir pi rabitə olduğuna görə olacaq. Baxın, R1, CO, O, R2 mən radikalını götürmüş olacağım. Və buradan bilmiş oldum ki, deməli, onu və onu əmələ gətirən, yəni bu maddəni əmələ gətirən doymuş bir atomlu spirtin oksidləşmə məhsulu propanaldır. Və mən buradan bilirəm ki, artıq propanal dediyinə görə, deməli, mənim radikallarımdan biri burada CH2, CH2, CH3 olmuş olacaq. Yəni, R2 radikalım, propil radikalım olmuş olacaq. Və R1 mənim radikalım, təbii ki, etil propil olmayacaq burada. Niyə? Çünki karbon atomların sayı 8 deyir burada. CH3 olmuş olacaq. Deməli, burada 5 karbonum olandan sonra görürəm ki, mən digərimdə də 3 karbon, yəni Y maddəmdə 3 karbon olacaq. R1 təbii ki, tapdıq nədir? Metil. Əgər R1 metildirsə, 5 karbon buradadırsa, biri oldu burada 6, deməli, neçəsi qalır? 2-si. Deməli, 2 radikallı mənim 2 karbonlu radikalım da etil radikalıdır. Doğru cavabım burada olmuş olur. D variantı. Bunu da başa düşmüş olduz. Növbəti 96-cı suala keçək. 96-cı sualı üçün mən lövhəyə müraciət etmiş olacağım. Y-OH və X-OH-ın molekulyar kütlələrini hesablayın deyir mənə. Keçək məsələmin həllinə. Məsələmin həllində deyir ki, reaksiyaya daxil olan maddələr Y-OH plus kalium hidroksid. Buradan alınıb X2, Y4 plus H2O. Kalium OH yox, X OH, özür istəyirəm. 2 mol X-in qarşısına düşür buradan. 2, 5 oksigen, 5 oksigen sağda bərabərləşdi əmsallar. İndi isə mən verilənlər üzərinə yazım. Y-OH-a M qram verib, X OH-a da M qram verib. X2, Y4'ün qramı 28,4 qramdır. H2O'nun da qramı 3,6 qramdır. Maddə kütləsinin saxlanması qanunu artıq mənim ağlıma gəlir burada. Çünki kütlələr bərabər verib sol tərəfdə və yaxud da məsələdə maddə kütləsinin saxlanması qanununu anlayışını mən nə zaman biləcəm? 3 maddənin qramı və yaxud 3 maddənin molu və yaxud litrləri verilərsə, artıq mən bilmiş olacağım ki, burada maddə kütləsinin saxlanması qanunu vardır. Amma indi burada da 2 dənə M-lər bərabər verib, yenə də maddə kütləsinin saxlanması qanunu işə düşəcək. Baxaq, 28,4 qram plus 3,6 qram. Bu etmiş olacaq cəmi 32 qram. Görürəm ki, sağ tərəfim 32 qramdır. Sol tərəfimdə 32 qram olmalıdır və sol tərəfə də 32 qram yazıram. Amma Y-OH-üm M qram, X-OH-üm M qram. Deməli, 16 qram Y-OH-üm var, 16 qram da X-OH-üm var. Və buradan
hesaplamalar mı artıq aparmış olacağım. Nəyə görə? Alınan 3.6 gram H2O-ya görə. Soruşa bilərsiniz, niyə? Çünki mən X2Y4-ə görə hesaplamamı apara bilmərəm. Həm X, həm Y-in məhsulum var. Buna görə 3.6 gram hidrogenə görə. Öncədən yazacağım. 16 gram Y3-dən 3.6 gram H2O əmələ gəlirsə, Y+48 grama da neçə gram su əmələ gəlib? 18 gram. Buradan 2Y tövləşdirəcəm. 96 bərabərdir. Burada 2 qalır. 96 bərabərdir. 16, o da edir 160. Çünki ona vurdum hər tərəfi. 2X bərabərdir 4. Bu edir 64. X yox. Buradan Y-i tapırıq da. Yəni Y bərabərdir. Y bərabərdir 32. Deməli, mən Y-mi tapdım 32. Əgər Y-mi 32 tapdımsa, 16/3 = 48. Deməli, Y-3-üm neçə qram olacaq? 80 qram. İndi isə hesablayıram digər, yəni XOH-ımı. 16 qram XOH-ım 3.6 qram H2O-dursa, 2×X+17, yəni 2X+34-ə də 18 qram. Bu elədi 4X+68 = 160. 4X bərabərdir 2, 92. X də bərabərdir 23. X-i də tapmış oldum 23. İndi XOH. Yəni 23+16+1. Bu da elədi 40 qram. Doğru cavabım oldu 80 və 40. Burada bu da sadə suallardan biridir. X, Y, Z karbohidrogenlərini müəyyən edin. Biz 1-2 karbohidrogenlərin yanmasından N mol karbon qazı əmələ gəlir. Adi şəraitdə karbohidrat önəmli olan, baxın, budur. Buna fikir vermiş olacaq. Bizdə 1-2 karbon 4-ə qədər, daha doğrusu karbon 5-ə qədər, yəni karbon 4 də daxil olmaqla nədir? Qaz halında olan karbohidrogenlərdir. Bunun üçün pentin cavablarından çıxıram. Doğru cavabım C variantı, yəni butan, butin və butin. Alkan, alken və alkin. Bunların hər üçün yanmasından N mol karbon qazı alınır. Doğru cavab C variantı. Növbəti 98-ci suala baxaq. 98-ci sualda mənə deyir ki, CH3CO natrium plus natrium OH reaksiyası üçün hansı ifadə doğrudur? Bu reaksiyadan alınacaq metan plus natrium karbonat. Laboratoriyada alınma üsullarından biridir bu. Yəni, alkanlar laboratoriyada almaq üçün doymuş bir əsaslı, baxın, doymuş bir əsaslı karbon turşularından, natrium duzlarından, yəni, baxın, CH3CO natriuma, doymuş bir əsaslı karbon turşularından natrium duzuna qələvlərlə təsir etmək alınır. CH3CO natrium plus natrium H buradan alınacaq metan. CH3CO-ya görə, çünki sirkə turşusunun natrium duzundan təsir etmişik. Reaksiya məhsullarından biri qazdır. Bu, doğrudur. Bizdən elə doğrunu soruşur. Doğru cavab elə A variantıdır. X və Y maddələrini müəyyən edin elektroliz bölməsindəndir. Mən bilirəm ki, metalların gərginlik sırasında, yəni Beketov sırasında litiumdan alüminiuma qədər yerləşən metalların duzlarının suda məhlullarının elektrolizi zamanı katodda su molekulları reduksiya olunur. Reduksiya olma nədir? Yəni, elektronu alır. Oksidləşdiriciliyi xasiyyəsi göstərir. Baxaq, X maddəsi katodda su reduksiya olunur. Bu oldu X maddəsi hansı? X maddəsi 1-3. Oksigensiz turşuların duzlarının katodda su reduksiya olunur. Anodda su oksidləşir. Artıq burada oksidləşmə prosesi baş verirsə, oksigenli turşuların duzlarında bu baş vermiş olur. Deməli, bu artıq
hidrogenden sonra yerleşen metalların suda məhlullarının elektrolizi zamanı anodda su oksidləşir. Bir də təkrar edirəm, hidrogenden sonra yerleşen metalların oksigenli duzlarının suda məhlullarının elektrolizində anodda su oksidləşmiş olur. 99-cu sualda bildik. Keçək 100-cü suala. Bunun üçün əlavə bir lövhəni açmış olacağım. Qapalı qabda 0,6 mol NO və 0,4 mol oksigen qarışdırıldıqda reaksiya baş verir. Tarazıq anında başlanğıc maddələrin molekullarının sayının cəmi məhsulun molekulların sayına bərabər olur. Reaksiyanın tarazıq sabiti də verilib, reaksiya getdiyin qabın həcmini hesablayacaq. Bundan öncəki ildə də əksinə qabın həcmi verib tarazıq sabitini soruşurdu. Və indi isə mən deməli lövhəyə müraciət edim. Reaksiyamı yazıram. NO plus O2 alınıb 2 NO2. Mən nə yazırdım belə məsələləri həll edəndə? Reaksiya sərf olunan başlanğıc qatılıq və tarazlıq qatılığım. Reaksiya sərf olunan başlanğıc qatılığım neçə verib? NO2-ni 0,6, oksigeni 0,14. Bunu verməyib. Reaksiya sərf olunan nədir bəs? Burada reaksiya əmsallarını burada düzəltməmişim deyəsən. 2 mol. Aha. NO baş verdi burada. 2 mol bunun qarşısında olacaq. Deməli, reaksiya sərf olunur 2 mol. 2A yazaq, yəni bunu burada 1 mol oksigen, yəni A kimi götürürük biz onu, bir də 2 mol A, yəni plus 2 NO2-də əmələ gəlmiş oldu. Mən tarazıq anında nəyə bərabər olacaq, necə yazırdıq bunları? 0,6 minus 2A, 0,4 minus A və bir də 2A. Məsələnin şərtində deyir ki, başlanğıc maddələrin, yəni tarazlıq anında, baxın, bu anında başlanğıc maddələrin, molekulların sayının cəmi, başlanğıcların, baxın, bundan, bunun, məhsulun cəmi, məhsulun molekulların sayına bərabər olur. Məhsul da budur, molekulların sayına bərabər olur. Bərabərləşdirdim. Alınır buradan 1-3A bərabərdir 2A, buradan 5A bərabərdir 1, A da bərabərdir 0,2. Deməli, A'nı tapdım 0,2. Və mən bunu tapandan sonra hər birinin qatılığının düsturunu bilirəm. Qatılığın düsturu nə idi? NO bərabərdir, μ bölə V. Nü-nü tapa bilərəm, yəni mol miqdarlarını tapa bilərəm. NO-nun 0,2, 0,2 V. Sonra bu NO-nun oldu. Daha sonra nü oksigenin qatlığı burada bərabər oldu 0,2, NO2-nin qatlığı isə mol miqdarı isə 0,14-ə bərabər oldu. Və artıq yekun olaraq məsələmi 90% həll etmiş oldum. Tarazı sabitini verib mənə 8 bərabərdir. Qaydam necə idi? Reaksiyadan alınan, yəni məhsulun kvadratı olacaq, çünki NO2-2 var qarşısında, bölək NO-nun kvadratı olacaq, çünki 2 var qarşısında, vuraq təkcə V olacaq, çünki oksigenin qarşısında 1 var. Buna görə V üstü 1 yazmış olacaq. Bu da bərabərdir. Yazarıq ki, V, yəni NO2, yəni 0,16 B'nin kvadratı bölək 0,4 vuraq 0,12. Buradan hesablasaq 8 bərabər olacaq 20 B'yə. V də bərabərdir 0,14 olmuş olacaq. Deməli, qabın həcmi 0,14 olmuş oldu. Bunu hesablasaq artıq mən cavabı bilirdim deyə vaxt itirmədim, ona görə yazmış oldum. Ümid edirəm ki, belə artıq məsələləri siz eləyə bilərsiniz. İlk növbədə reaksiya sərf olunan başlanğıc qatılıq və tarazlıq qatılığı yazın. Ondan sonra bütün məsələ həll olmuş olacaq. Başlanğıc qatılıqlar verilib. Reaksiya sərf olunan maddənin mol miqdarlarına görə tapacaqsınız. Tarazlıq qatılığında düsturu nə tər idi?
Tarazı qatılım nəyə bərabər olurdu? Başlanğıc qatılımına reaksiya sərf olanı çıxırdı. Diqqətli olun, belə məsələlərdə hər birinizə uğur arzulayıram. Bu qədər. İnşallah ki, bütün izah elədiklərimi başa düşmüş oldunuz. Yeni deyirəm, müəllimliyə hazırlaşan şəxslər fiziki xassələ, üzvi kimyadan xüsusilə birləşmələrin aromatik karbohidrogenlər olsun, bütün karbohidrogenlər olsun, turşular, aldehidlər olsun, fiziki xassələrini öyrənmiş olun. Hətta mən müəllimlərin işə qəbuluna aid sınaq sualı hazırlayanda da orada da qeyd etmişdim. Yəni 2-3 elə suallar yazmışam. Yəni diqqətli olun, çalışın. Bu qədər. Hər birinizə uğur arzulayıram.